Salam dəyərli izləyicilər, əziz kanalımızın abunəçiləri, hamınızın yeni bir mənzildən salamlayırıq. Bu günləri Yeni Yasamalda 77 nömrəli avtobusun son dayanacağında qanuni 3 otaqlı bir mənzili sizlərə təqdim edəcəm. Mənzilimiz 3 otaqlar içərisində ən böyük kvadrata malik olan 3 otaqlıdır. Tam 142 kvadrat ümumi sahədən ibarətdir. 13 mərtəbəli qazlı kupçalı binanın 12-ci mərtəbəsində yerləşir. Qarşısı açıqdır, gün düşən bir mənzildir. Proyektdə heç bir dəyişiklik olunmayıb, proyekt necədirsə o şəkildə də təmir olunub və hal-hazırda satışa təklif olunur. Mənzildə 3 balkon hissəmiz vardır, bütün otaqlardan balkona çıxışımız vardır. Gördüyünüz kimi mənzilimiz işıqlı bir mənzildir, heç bir işıqlandırma sistemindən istifadə olunmayıb, hal-hazırda heç bir işıq yanmır. Gördüyünüz kimi bütün otaqlara gün düşür və işıq düşür. Keçək mənzilin texniki parametrlərinə, burada mənzilin giriş qapısı yerləşir, girişdən sağda belə bir qaydırıb dolabı, burada hamam otağı, mətbəx hissəmiz, kiçik yataq otağımız, qonaq otağımız və böyük yataq otağımız. Yataq otağında da həmçinin əlavə olaraq bir sanitar qapşağımız mövcuddur. Giriş dəhliz hissəni görürsünüz, belə bir geniş dəhliz hissəmiz var. Sağdan sola doğru mənzili sizlərə təqdim edin. Burada mənzilin ümumi hamam tualet otağı yerləşir, tam təmirli, bütün aksesuarlarla təchiz olunmuş bir sanitar qovşağıdır. Tam təmirlidir, qanuni 3 otaqlıdır, 142 kvadrat ümumi sahədən ibarətdir. Sənədləri kupça çıxarışdır, ipotekaya yararlıdır. Gördüyünüz kimi burada mənzilin geniş mətbəx hissəsi yerləşir. Mətbəx mebelimizdə quraşdırılıb, keyfiyyətli bahalı mətbəx mebeli quraşdırılmışdır, aspirator, qaz filtrəsi və dufovka da qoyulmuşdur. İstilik sistemimiz kombidir, bütün otaqlarda kombi bateriyası da quraşdırılıb. Mətbəx hissəmizdə işıqlı bir mənzildir. Burada da heç bir işıqlandırma sistemindən istifadə olunmayıb, amma gördüyünüz kimi otaq tam işıqlıdır. Otaqların qapıları dəhliz hissəyə açılır, bütün otaqların qapıları dəhlizə açılır, gördüyünüz kimi. Burada mənzilin kiçik yataq otağı yerləşir. Kiçik deyəmə baxmayın, kifayət qədər böyükdür. Rahatlıqla bura yataq mebellərinizi yığa bilərsiniz. Mətbəxtdən və bu otaqdan balkona çıxışımız vardır. Gördüyünüz kimi bu bir balkon burada yerləşir. Digər balkonlar isə qonaq otağında və digər böyük yataq otağında yerləşir. Bu otağı da sizlərə təqdim etdim. İndi isə keçək mənzilin qonaq otağına, zal sistemimizə. Burada mənzilin geniş qonaq otağı yerləşir. Burada da istilik sistemimiz kombidir və kombi bateriyası quraşdırılıb. Tam təmirli bir mənzildir. Geniş 142 kvadrat ümumi sahədən ibarətdir. Burada TV stand yerləşdirilib. Bura istəsəniz masanızı qoya bilərsiniz və yaxud da masanızı bura qoyub buradan künc divanı yerləşdirə bilərsiniz. İndi isə keçək mənzilin böyük valideyn yataq otağına. Gördüyünüz kimi burada mənzilin böyük yataq otağı yerləşir. Burada kifayət qədər genişdir. Buradan da balkona çıxışımız vardır. Kombimiz də quraşdırılıb. Tam təmirli TV-sinin çıxışımız ora çıxarılıb. Bu otaqdan da bu mənzilin digər üstünlüklərindən biri isə bu sanitar qovşağıdır. Yataq otağında əlavə olaraq bir sanitar qovşağı yerləşməkdədir. Keçək mənzil haqqında ümumi məlumata. Mənzilimiz Yeni Yasamalda 77 nömrəli avtobusun son dayanacağında yerləşir. Albalı Uşaq Bağçasının yanında 13 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Sənədləri qaydasındadır. Kupça çıxarışı mövcuddur. 142 kvadrat ümumi sahədən ibarətdir. Mənzilin qiyməti başlanğıc olaraq 190 min manat təklif edilir. Hal-hazırda bu qiymətə bu kvadratda mənzil ərazidə yoxdur. Kvadrat haradasa 1350-dən düşür. Bu şansı qaçırmayın. Mənzil haqqında bu qədər. Ətrafı məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlayın.